Yaralı hərbiçilərin və şəhid ailələrinin təminatına dəstək məqsədilə yaradılan Yaşat fonduna bu günə qədər 23 milyon 300 min manat vəsait köçürülüb. 2595 şəhidin 11 minə yaxın ailə üzü ilə görüşlər keçirilib. Onların birinci dərəcəli ehtiyatları müəyyənləşdirilib. 970 şəhid ailəsinin 1310 nəfər ailə üzünə fond tərəfindən ödənişlərinin həyata keçirilməsinə başlanılıb. Fondun himayəçi şurasının üzvü Novruz Əli Aslanov riayət açıqlamasında bildirdi ki, daim həmrəylik nümayiş etdirən Azərbaycan xalqının fonda yana etməsi bir daha eyni amal uğrunda birləşdiyimizdən xəbər verir. Bütöv Azərbaycan uğrunda canını fəda edənlər üçün daim birləşmək, onların ailə üzvlərinin qayğıları ilə maraqlanmaq hər birimizin vətəndaş borcudur. 534 şəhid ailəsinin, 737 ailə üzvünün tibbi müalicə xərclərinin, 313 şəhid ailəsinin 410 ailə üzvündən borc öhdəliklərini və 25 şəhid ailəsinin 25 ailə üzvünün təhsil haqqının ödənilməsinə, eyni zamanda 48 şəhid ailəsinin mənzil şəraitinin yaxşılaşdırılmasına, ya evinin təmiri 10 şəhid ailəsinin məişət şəraitinin yaxşılaşdırılmasına istilik, kommunal vəsairə ilaxır başlanılıbdır. 40 şəhid ailəsinə 80 ailə üzründən isə işlə təminatı məsələsi nəzərə nəzarətə götürülübdür. Bu məsələ müvafiq qurumlarla koordinasiya olunacaq. Bu qısa bir müddətdə bu görülən işlər hələ ki bu qədərdir. İndi bildiyiniz kimi bu sahədə kateqoriyalar ayrılıbdır, sistemlər ayrılıbdır. 69 qrup zəruri planşetlərlə təmin olunmuşdur və ölkə üzrə könüllərdən ibarət olan bu 69 qrup bütün bu ailələrə səfər edir, onlarla görüşlər keçirdilər. Xatırladakı, prezident İlham Əliyev dekabrın 8-də Yaşat fondunun yaradılmasına bağlı fərman imzalayıb